Hayır, aziz bağlı arkadaşlar. Bugün gedirik Balıqovla. İstiqamət Xanbulaqlı. Gəlib çatmışam Xanbulaq ətrafına. Burası yolum uzaq oldu. 40 dəqiqə, 1 saata yaxın piyada yol gedirəm. İnşallah Balıq olsa çəkib paylaşam. Bizi izləyin, kanala abunə olun. Gözəl gözəl kommentlər yazın. Bizə həvəsdənə. Bütün bağlıçılar burada salamlayıram. Bu da bizim gözəl təbiətimizdir. Mən görəm. Hələlik. Bizim sıx meşələrdir. Hələ ki maşınızı görmədim. Deməli mən getdiyim istiqamətdə çox güman ki adam olmadı. İnşallah yolumuz hala var. Arkadaşlar, yolumuz hala ki devam edir. Aşağı dərədir. Mən dağın ətəyindən gedirəm. Hala ünvanat kalan yol qalıb. Bazı dərələrdən keçməliyəm ha. Yolun solu var. Arazıda. Adamın su içindən. Aziz bağlıçılar. Axırına çatdım. Bizim gözəl təbiətimiz Xanbulaq suanları göstərir ki, makanı qəşəngdir, qəşəngdir, qəşəngdir. Təbiət. Durduğum yerdə adam var, yüz soy. Продолжение следует...